Bir daha xoş gördük dəyərli kanal izləyicilərimiz. Gününüz uğurlu, ruzunuz bərəkətli olsun. Bu günlərim Abşon rayonu Masal qəsəbəsindən. Şəxsi tikili 2.3 sotda belə bir həyət evi sahə çıxarılıb. Həyət evimizin torpaq sahəsi 2.3 sot. Evimiz çox geniş. 10-11-ə tikilmiş evdir. Xatırladım ki, dəyərli izləyicilər, evimiz şəxsi istifadə üçün tikilib, hal-hazırda evdə ailə yaşayır, yaşayış var. Hətta belə bir meyvə ağacları, ağac əkmək üçün, güləşmək üçün torpaq sahəsi və belə bir geniş 3-4 maşın yerləşəcək qədər geniş həyəti var. Evimiz, dəyərli izləyicilər, Birinci araz marketə çox yaxın məsafədə. Demək olar ki, Masazirin girişindən birinci araz marketdən maksimum 350-400 metr yuxarıda çox yündür bir yerdə, quru bir yerdə yerləşir. Bizim yerləşdiyimiz yerlə marşrut yoluna cəmi 100 metr məsafəsi var. Göstərirəm sizə tanıtdım. Edim. Evimiz dəyərliz izləcilər hündür tikilib. Gördüyünüz kimi çəkib sizə göstərirəm. 7 daş kürsü üzərində tikilib. Evimizin 4 bir tərəfi də qoşa daşdır. Dəyərliz izləcilərimiz, evdə demək olar ki, əşyanın 80-90% saxlanılmaq şərti ilə satılır. Hər bir şəraiti var. Telefon xətti var. Kansioneri 24 saat fasiləsiz su, qaz, işıq. Evimizin həyətində balaca bir yarım tikili belə bir sanitar qovuşaq nəzərdə tutulan bir yeri var. Yarım tikilidir. Tamamlanmaya belə su fasiləsiz olaraq 24 saat güclü təzyiqlə gəlir. Nəzərə çatdırım ki, evimizin yerləşdiyi yer Ara, Araz marketə çox yaxın məsafədə, düz masazırın girişindədir. Daxı olaq evimizin içəri hissəsinə, evin içərisini də tanıdım. Həyətdə çəkim ətraflı baxın. Sakit məhəllə, yaşayışlı məhəllə. Dörd bir yanında bu yaşayışdır. Daxı olaq evimizin içəri hissəsinə Evimizin içərinə daxil olduq. Evimizin içərinə daxil olarək göstərirəm sizə. Təyinlərlər geniş bir koridor. Yəni bu koridorun genişliyi bir daha sübut edir ki, evimiz şəxsi istifadə üçün tikilib. Koridorun genişliyi 2 metrdən bir qədər çox enlidir, çox genişdir. Girərkən sağ tərəfdə belə bir böyük qonaq otağı. Oto qonaq otağımız da həmçinin çox genişdir, böyükdür. Deməli, dəyərli izləzərlər, qonaq otağımızın böyüklüyünü tam sizə geniş çəkim göstərim. Evimiz bir daha xatırladıram, dəyərli izləzərlər, 70-80% əşyalar saxlanılır. Deməli, onlar ki, əşyalar satılır. Bu otağından çıxırıq və keçirik sol tərəfdə belə bir geniş mətbəxi. Mətbəxdə həmçinin böyük, işıqlı mətbəxdir. Mətbəximizin genişliyi mənə elə gəlir ki, bütün izləyicilərə xoş gələcək əsasən izlərl mətbəxə mətbəxdən artıq yəllər mətbəxinin kiçikliyi ilə ancaq bu evdə elə bir şey yoxdur. Mətbəximiz genişliyi olduqca və keçək evimizin digər bir hissəsinə yataq otağı hissəsinə. Bura uşaq yataq otağıdır. Uşaq yataq otağının hərsinin pəncərəsi öz həyətinə baxır, arxa zaboruna baxır. Bu da geniş otaqdır. Keçək digər yataq otağına. Keçirik digər yataq otağına. Yataq otağı da həmçinin çox böyük, genişdir. Pəncərəsi də yan zəburtəsinə baxır. Dəyərli izləyicilər, evimiz bu qaydada çox geniş, böyük bir evdir, şəxsi tikilivdir. Evimizin qiyməti 67000 manat birbaşa sahibi tərəfindən deyilən qiymətdir və real alıcılara sahibi tərəfindən endirim təklif olunur. Buyurub gəlib baxa bilərsiniz. Canlı canlı. Kanalımıza abunə olmağı unutmayın. Bildimləri açıq tutun. Yeni video yükləndikcə xəbərdar olasınız. Sağ olun. Allah mənda.